Dəyərli izləyicilər, günün son xəbərlərindən xəbərdar olmaq üçün kanala abunə olaraq videonu bəyənin ki, xəbər hər kəsə çatsın. Ölümündən bir saat əvvəl bizə dediyi sözləri unutmayacağım. Nə xəcalət verirsiniz, o boyda yolu durub gəlmək nə ehtiyac vardı axı, ay müəllim? Mətbuat səs xəbər verir ki, bu sözləri bir Şahin Ağaya tanınmış jurnalist Nətəvan Babayevanın ölüm haqqı qeyd edib. Ağcərlərin dibində qalan son hava udumlarını Nətəvan müzakirətin əxlaqına kimsəyə narahatlıq vermək xasiyyətinə sərf etdi. Əlvida əziz Nətəvan, hamımızın doğması Nətəvan, sözün həqiqi mənasında son nəfəsindəki bizimlə olan, son nəfəsini bizə verib gedən bacımız. Qəribədir, mən elə gəlir ki, bayaqdan aldığı nəfəs mənim deyil, bir Şahin bildirib. Xatırladaq ki, uzun müddətdir onkoloji xəstəliklə əziyyət çəkən aparıcı Nətəvan Babayeva dünən dünyasını dəyişib.